Əli Mirəliyevin böyük sənətkar, dünya şöhrətli alim Qasımov haqqında yersiz və səviyyəsiz səsləndirdiyi yad fikrə cavab. Sən kimsən, ay Əli? Sən kimsəsiz bir əcnəbi, əsli kökü bilinməyən, əqli zay, gözü kör cəbi, bir yarasan silinməyən. Ya Əlisən, ya Vəlisən, tüklü ya tüksüz zəlisən. Hamı bilir, zır dəlisən, bir ulaqsan minilməyən. Nə biləsən, şahlıq nədir, aran nədir, dağlıq nədir, məclis nədir, sağlıq nədir, bir nöqtəsən görünməyən. Səmanın ay ulduzu var, tulanın səy quduzu var, təkənin də buynuzu var, bir keçisən sürülməyən. Alimin alimliyi var, dəryanın dərinliyi var, suyun da sərinliyi var, bir höccəsən, sevilməyən. Mən çaylıyam, şirvanlıyam, beyni qanlı dumanlıyam, həm türkəm, həm turanlıyam, bir millətəm bölünməyən, bir millətəm bölünməyən.